Bir neçə gün bundan öncə yanan Bakının ən böyük bazarı Sədərə bu dəfə yağan yağışın qurbanı oldu. Kanalımıza göndərilən videoda bazarın su bastığını, mağazaların isə bağlı olduğu görünür. Satıcılar belə hallarla tez-tez rastlaşdıqlarını bildirirlər. Səbəb isə bazarda yağış sularının axınının düzgün formalaşmadığı göstərilir. Bu da Sədərəyin kanalizasiya sistemi. Yağış yağan kimi mallar su altında qalır. Sədərə pazarı incimi. Ağarma.